Salam, təhsil gündəliyi yayımdadır. Novruz, baharın gəlişi bir başlanğıc, yenilikdir. Bayram ərəfəsində təhsil, elm ictimaiyyəti üçün Novruz mühazirələri adı altında növbəti yeniliyə imza atılıb. İlk mühazirə fevralın 23-də İçəri şəhərdəki Muğam klubda, növbəti mühazirə isə fevralın 24-də Qafqaz Universitetində keçirilib. Təhsil Nazirliyi Novruz mühazirəsinə başlayıb. İlk görüşdə Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının rektoru Urxan Ələkbərov davamlı inkişaf yaşıl düşüncə kontekstində mövzundan bəhs edib. Akademik dünya ölkələrinin inkişaf göstəriciləri innovativ inkişafa təsir edən amillər Azərbaycanın davamlı inkişafı mövzuları ətrafında fikir və düşüncələrini bölüşüb. Davamlı inkişaf sayəsində kadr potensialının formalaşması, inkişafın ölkə tarixindən asılılığı və innovativ idarə etmə, dövlət proqramlarının milli proqramlara transformasiyası məsələsinə toxunan Urxan Ələkbərov, müvafiq sahələrdə Azərbaycan və bir sıra dünya ölkələri üzrə müqayisəli statistikasını təhlil edib. Bilik almaq üçün, məlumatı genişləndirmək üçün hər bir imkandan istifadə etmək lazımdır və bu çox vacib bir şeydir. Novruz mühazirələrinin növbəti görüşündə Amerika Birləşmiş Ştatlarının Silikon Vadisindən dəvət edilmiş Essensili startaplar üçün Amerikada ən yaxşı təcrübə mövzusunda mühazirə oxudu. Essensili mühazirədə startapların yaradılmasında Amerika təcrübəsini paylaşıb, innovativ təhsillə bağlı dünya təcrübəsini bölüşüb. Tədbirdə görüş iştirakçılarını maraqlandıran suallar ətrafında fikir mübadiləsi aparılıb. Qeyd edək ki, növbəti belə mühazirə martın 1-də Azərbaycan Dövlət İqtisad Universitetində keçiriləcək. Mühazirəni İqtisadi Elmlər doktoru Profesor Ədalət Muradov deyəcək. Təhsil Naziri Mikayıl Cabbarov 2016-2017-ci dərs ili üçün 1-ci sinifə şagird qəbulunun elektron sistem vasitəsilə həyata keçirilməsi barədə əmr imzalayıb. Əmrə əsasən, Bakı şəhərinin ümumtəhsil məktəblərində, Təhsil Nazirliyinin birbaşa tabeliyindəki lise və gimnaziyalarda 2016-2017-ci dərs ili üçün 1-ci sinifə şagird qəbulunun Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən ərizələrin onlayn qeydiyyata aparılmaqla elektron sistem vasitəsilə həyata keçirilməsi qərarı alınıb. Bildiyiniz kimi, ötən il ilk dəfə olaraq Bakı şəhərində yerləşən ümumtəhsil məktəblərinə və lise və gimnaziyalara qəbul elektron sistem vasitəsi ilə aparılmışdı. Bu sistem çox uğurla ötən il fəaliyyət göstərmişdi və 44 minə yaxın şagird 1-ci sinifə bu sistem vasitəsi ilə qəbul olunmuşdu. Bunu nəzərə alaraq bu ildə Təhsil Nazirinin müvafiq əmrinə əsasən artıq elektron sistem üzərində iş yekunlaşmaq üzrədir və martın 1-dən 1-ci siniflərə elektron qəbul məktəbəqəbul.edu.az saytı vasitəsilə aparılacaqdır. Təhsil Naziri Mikayıl Cabbarov Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Azərbaycan Xalq Cümhuriyyəti dövrünün tədqiqi sahəsindəki xidmətlərinə görə 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilmiş tarixi elmlər doktoru Anar İskəndərov və yüksək ixtisaslı kadrların hazırlanması sahəsində uzun müddətli səmərəli elmi pedaqoji fəaliyyəti nəzərə alınaraq Təhsil Nazirliyinin Azərbaycan Respublikasının qabaqcıl təhsil işçisi döş nişanı ilə təltif edilmiş Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin baş müəllimi Faiq Lətifovla görüşüb. Təhsil Naziri 3-cü dərəcəli Vətənə xidmətə görə ordenini və Azərbaycan Respublikasının qabaqcıl təhsil işçisi döş nişanını təltif olunmuş şəxslərə təqdim edib. Anar İskəndərov və Faiq Lətifovu təbrik edən nazir onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Azərbaycan Respublikası Təhsil Nazirliyi və Norveçin Rogaland Təlim və Təhsil Fondu tərəfindən həyata keçirilən Azərbaycanda peşə təhsili və təlimin inkişafı və gücləndirilməsi layihəsinin təqdimat mərasimi keçirilib. Norveç Xarici İşlər Nazirliyinin maliyyə dəstəyi ilə həyata keçirilən layihənin əsas məqsədi Azərbaycanda peşə təhsili sahəsində həyata keçirilən islahatlara dəstək olmaq, gəmiçilik, dənizçilik, aqrar və balıqçılıq sahələri üzrə ilk peşə ixtisas təhsili müəssisələrində kadr hazırlığı prosesinin səmərəli təşkili yollarını araşdırmaq, peşə təhsili sahəsində üç tərəfli əməkdaşlıq əlaqələrinin inkişafı, işə götürənlərin bu prosesdə cəlb olunması və təhsilin məzmununun təkmilləşdirilməsidir. Layihə çərçivəsində qeyd edilən sahələr üzrə əmək bazarının tələblərinə uyğun kurikulumların hazırlanması, mühəndis-pedaqoji heyətin ixtisas səviyyəsinin yüksəldilməsi və müvafiq sahələr üzrə peşə təhsili müəssisələri ilə işə götürənlər arasında tərəfdaşlıq əlaqələrinin yaradılması əsas hədəflərdəndir. Qan yaddaşımız olan Xocalı soyqırımının il dönümü Təhsil Nazirliyi və tabeliyində olan təhsil müəssisələrində hər il olduğu kimi qeyd olunur. Bu tədbirlərdən biri də Estetik Tərbiyə üzrə Respublika Tədris Metodik Mərkəzinin təsviri və tədbiqi sənəd qaleriyasında təşkil edilib.
Nizami rayon Uşaq Gənclər Yaradıcılıq Mərkəzi, Estetik Tərbiyə üzrə Respublika Tədris Metodiki Mərkəzi, Texniki Yaradıcılıq Mərkəzi və təhsil alan gənclərin Respublika Bədii Yaradıcılıq Evinin təşkil etdiyi anım mərasimlərində soyqırımı qurbanların xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbirlərdə Xocalı Əbədi Qan Yadaşımız mövzusunda müzakirələr aparılıb, Xocalı Harayı adlı təqdimatlar nümayiş etdirilib. Mərasimlərdə Xocalı soyqırımını eləcə də ermənilərin Qarabağda törətdikləri vəhşilikləri əks etdirən Rənglərdə Yaşayan Xocalım, Xocalı Uşaqların Gözü ilə adlı sərgilərdə rəngkarlıq, qrafika, kompüter qrafikası ilə təqdim olunan əsərlər nümayiş olunub. Uşaqların ifasında faciə həsr olunmuş şeirlər və kompozisiyalar səsləndirilib.